Xəbər verdiyimiz kimi ötən gün Gəncədə iki mərtəbəli ev yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin yanmış meydi aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, yanğın zamanı həlak olan şəxs 58 yaşlı Kamil Quliyevdir. O Daşkəsənin sabiq prokuroru mərhum Nəbi Quliyevin oğludur. Baş vermiş hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən təhqiqat işləri davam etdirilir. Əlavə məlumatlar veriləcək.